avqust sentyabr aylarında daha 500 mənzil və fərdi evin şəhid ailələri və müharibə əlillərinin verilməsi planlaşdırılır. Cariyin ilk 6 ayında artıq 600 mənzil bu kateqoriyadan olan şəxslərə təqdim olunub. Cari il ərzində ümumilikdə 1500 mənzil və fərdi evin verilməsi planlaşdırılır ki, üzümüzə gələn 2 ay ərzində də daha 500 mənzil və fərdi evin verilməsi tərəfimizdən həyata keçiriləcəkdir. Ümumilikdə məlumat üçün bildirmək istərdik ki, post müharibə dövründə vətən müharibəsi bitdikdən 44 günlük vətən müharibəsi bitdikdən sonra tərəfimizdən 3600 mənzil və fərdi evin bu kateqoriyalı şəxslərə verilməsi həyata keçirilmişdir. Bundan sonra da proses davam edəcəkdir. Ötən dövrdə şəhid ailələri və müharibə əlillərinə 12500-dən çox mənzil və fərdi ev verilib. Bundan əlavə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu şəxslərə sosial dəstək xidmətlərini də davam etdirir. Nazirimiz tərəfindən həm müharibə nəticəsində əlilliyi olan şəxslərimizə, o cümlədən şəhid ailəsi üzvlərinə mütəmadi olaraq aylıq əsaslarla sosial ödənişlər həyata keçirilir. Belə ki, onlar təqaüdlərlə, müavinət, prezident təqaüdlərlə, müavinətlərlə və digər sosial ödənişlə pensiyalar təmin olunurlar. Eyni zamanda müharibə nəticəsində əlilliyi olan şəxslərimizin ayrı-ayrı sosial xidmət müəssisələrində və reabilitasiya müəssisələrində reabilitasiya kursu keçirlər. Onlar reabilitasiya vasitələrlə və digər yüksək yeni nəsil protez vasitələrlə təmin olunurlar. Ümumilikdə post müharibə dövründə 100 mindən artıq şəhid ailəsi üzvü və müharibə iştirakçısına 193 min sosial dəstək xidməti göstərilib. Aysim Anastanova, Elxan Novruzov, Tele Səhər.